Aç müdür mənəm. Bu işçi gəlib çıxmır ki. Ürəyim partini mənim. Qoy bir dənə buna zəng edeyim. Ay hardasan sən? Aç müəllim mənəm, müdür mənəm. Sən deyilsən, sən buranın işçisən. Ayda mən sənə maaş verirəm. O günlərdə sənə dərman da aldım ki, apar onun xəstəliyi var. Dərman al apar evə. Sən qudurursan, vaxtında işə gəlmirsən. Gözləyirəm 5 dəqiqə kimi burada ol. Gözləyirəm tez gəl. Belə şey olar ki, müəllim mənəm, bu işçidir. Məndən üstün bilir özün. Ay, indiki işçilər də budur, var ki. Yaxşılıq isə üzrə budur. Haradasan sən? Evdeydim, indi gəldi. Niyə vaxtında işə gəlmirsən? Biraz problemlərim var idi. Ay ki, mən sənə yaxşılıq edirəm. Vaxtında işdə ol. Mən sənə deyirəm ki, evin dayağıyam. Sənə kömək eləmək istəyirəm. Sən vaxtında məndən gec işə gəlsən. Müdür sənsən mən. İndi bir dənə müəllim, sən gəl çıx başımıza. Bir dənə anama indi pul veribsən, köməkli eləyibsən. İndi ərə öz yerin bilməzdir də. Sən indi gəlib mənim başıma çıxmalı deyilsən ki. Bu nə danışıq da sən danışsın? Yox, özümə onu layiq bilmirəm. Heç mən burada işləməyə özümə layiq bilmirəm. Gəl, bu da sənin 100 manatın. Hoşçu. Hoşçu. Ayda. Mən nağardım ha. Mən onun qəlbinə dəydim, 100 manatı da qaytardım. Ay qardaş! Ay qardaş! Vay, mən onun qəlbinə dəydim. Qardaş! Ay Allah, özüm mənim günahlarımı bağışla, ay Allah. Mən onun qəlbinə dəydim, ay Allah. Axı mən pis mənada demirdim.